BMT'nin missiyası oktyabrın 1-də Qarabağ bölgəsində olub. Açıqlanan rəsmi bəyanatı deyilir ki, missiya Xankəndidə yerli sakinlərlə söhbətləşib. Onlara yerli sakinlərdən kimsə zorakılı barədə şikayət eləməyib. Bəyanata görə Qarabağda hardasa 50 ilə 1000 arası sakin qalıb. Missiya bildirir ki, müşahidələrinə görə ictimai infrastruktura zərər dəyməyib. Ermənistanın xüsusi tapşırıqlar üzrə səfiri Edmond Marukyan özünün X platformasındakı hesabında yazıb ki, missiyanı həyata keçirən adamlar qurumu gözdən salır. BMT'nin Qarabağa göndərdiyi missiya mümkün olan hər şeyi edib ki, Azərbaycanın həyata keçirdiyi etnik təmizləmələri, qanunsuz həbsləri, mülki infrastrukturun dağıdılmasını və başqa cinayətləri qanuniləşdirsin. Bu iddiaya hələ ki missiya cavab verməyib. Bakıda siyasi şərhçi Şahin Cəfərli deyir ki, BMT missiyasının bəyanatı Azərbaycanın əlində mühüm sənəddir. Təbii ki, bu missiyanın ortaya qoyduğu sənəd, bəyanat Azərbaycan üçün bu tip ittihamları təkzib etməyə ciddi bir yardımcı olacaq. Yəni ciddi şəkildə yardımcı olacaq ki, Azərbaycan tutaq ki, etnik təmizləmə ittihamları və yaxud da dinc əhalinin öldürülməsi ilə bağlı ittihamları təkzib edə bilsin. Biri var ittihamları Azərbaycan hökuməti özü təkzib eləsin. Bu bəzi dairələrdə inandırıcı görünməyə bilər. Yəni Azərbaycan əlbəttə ki öz maraqlarına uyğun mövqe ortaya qoyacaq həmişə. Amma biri də var ki, beynəlxalq bir missiyanın yekun hesabatı olsun, ortaya qoyduğu bir sənəd olsun. Həmin sənəd əlbəttə ki, dünya ictimaiyyəti üçün inandırıcı olacaq və hər kəs məhz ona istinad eləməyə bir növ məcbur olacaq. ABŞ Dövlət Departamentinin sözcüsü Matt Miller isə oktyabrın 2-sində Birləşmiş Ştatların bu missiyanı xoş qarşıladığını deyib. Eləcə də Vaşinqtonun regional tərəfdaşları ilə regionda ayrıca beynəlxalq missiyanın yerləşdirilməsi üzərində işlədiyini bildirib. Azərbaycan sentyabrın 19-unda Qarabağda əməliyyat keçirib. Qarabağdakı erməni hərbçilər silahı yerə qoyub. Qondarma rejim sentyabrın 28-də özünü buraxdığını elan edib. Qarabağdan Ermənistana köçənlərin sayı isə 100 mini keçib. Azərbaycan hökuməti oktyabrın 2-sində Qarabağ ermənilərinin reinteqrasiya planını açıqlayıb.